Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu aminlərdir. Aminlər mövzusu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İcazə ilə aminləri təsnif eləyək və amin adlandırdığımız birləşmələrin əslında hansı tip birləşmələrdən təşkil olunduğunu müəyyənləşdirək. Aminlər dediyimiz zaman əsasən biz amonyak molekulundakı bir və ya bir neçə hidrogen atomunun karbohidrogen radikali ilə əvəz olunmasından alınan törəmələri başa düşürük. Amonyak molekulu NH3-dür. Şəkildə siz həmin molekulu görə bilirsiz. Həmin molekuldakı hidrogen atomlarından biri R radikali ilə, yəni hər hansı bir alkil radikali ilə əvəz olunursa, bu zaman biz birləyi doymuş amin almış oluruq və həmin hidrogenlərdən, yəni qalan hidrogenlərdən ikisi və üçü də eyni şəkildə er radikalları ilə əvəz olunursa, uyğun olaraq biz ikincili və üçüncülü, yəni ikili və üçlü aminləri də almış oluruq. Beləliklə, aminlərlə tanış olduqdan sonra bəzi tipik nümayəndələr üzərində bunu nəzərdən keçirə bilərik. Baxın, bu gördüyünüz bir bir lamindir. Bu gördüyünüz bir ikil amindir. Bu gördüyünüz də bir üç lamindir. Yuxarıda onların quruluş formulları, aşağıda isə onların biraz daha yığcam formulları göstərilmişdir. Azad atomunun yaxınlığında yerləşən iki nöyətə diqqətlə fikir verməyiniz istəyirəm. Bu elektron cütüdür və azot atomunun valens təbəqəsində yerləşən elektron cütünü təmsil edir. Həmin 2 nöqtə. Bu haqda biz azotun elektron formulunu danışarkən, atomun quruluşu mövzusunda ətraflı məlumat vermişik. Əgər qaranlıq qalan hansısa bir məqam varsa, həmin video dərsimizi izləyə bilərsiniz. Çünki bu video dərslərizdə biz həmin elektron cütünün aminlərin əsaslı xüsusiyyətindəki rolundan xüsusilə çox danışmalıyıq. Bir də burada qeyd olunmalıdır ki, NH2 qrupunun özünə amin qrupu deyilir. Baxın, biz aminlər deyə bu 3 birləşmə tipinin hamısını birlikdə adlandırırıq, lakin amin qrupu dediyimiz zaman biz sırf NH2 qrupuna verdiyimiz addan danışırıq. Bunu da yadda saxlamaq yaxşı olar. Burada isə biz aminlərin ikili birlik təsnifatından əlavə atomlu təsnifatına görə də onları müəyyən qruplara aid etmişik. Məsələn, NH2 qruplarının, yəni bir laminlərin NH2 qruplarının sayına görə təsnifatı onların bir atomlu, iki atomlu və çoxatomlu olmasına gətirib çıxarır. Məsələn, bu zəncirdə fikir verirsinizsə, 2 ədəd ə, mən yenə də lazer penimi götürüm ki, sizin üçün rahat olsun. Mən burada hal-hazırda qələm axtarıram və tapdım və burada gördüyünüz kimi bu zəncirin üzərində 2 ədəd amin qrupu olduğu üçün bu bir diamindir. Bu yenə də bir diamindir. Bu yenə də bir diamindir. Burada gördükləriniz aşağıya qədər hamısı diaminlərdir. Burada isə amin qrupunun sayı artıb 4-ə çıxıb və buna görə də artıq bu birləşmə adlandırılanda bunu tetramin deyə bilərsiniz. Çünki molekulunda 4 ədəd amin qrupu var. Yəni bu gördüyünüz NH2 yəni, qruplarının amin qruplarının sayına görə aminlər 1 atomlu, 2 atomlu, 3 atomlu və 4 atomlu aminlərə bölünə bilər. Aminlərin adlandırılmasından gəlin danışaq. Ümumiyyətlə qeyd eləyək ki, aminlərin adlandırılması biraz qəlizlik e, törədə bilər. Niyə? Çünki burada aminlər birlik, ikili və üç aminlərin adlandırma qaydaları çox fərqlənir və xüsusilə də Bizim orta məktəb kitabları bunların səmərəli adlarına baxır, amma beynəxaq adlarına baxmır. Ona görə bu slayt biraz daha genişləndirilmiş formada da ümid eləyirəm ki, faydalı olacaq. Beynəxaq adlandırmadan danışmadan öncə gəlin qısaca e, səmərəli adlandırmanı birlikdən nəzərdən keçirək. Baxın, burada iki cür adlandırma verilib. Bu sütunda verilənlər onların beynəxaq adıdır. Beynəxaq adlandırma bir laminlər üçün çox sadədir. Yəni amin sözü əlavə olunur. alkan molekülünün önüne. Mesela metan idi indi oldu amin metan. E, propan idi indi oldu iki amin propan. Çünkü ikinci karbonla amin grubu birleşti. Burada ise mesela 2 e, iki amin 3 Metilbutan burada çətinlik yoxdur. Yəni spirtlərdəki necə OH qrupunun yerinə görə adlandırma aparırdınız. Burada da amin qrupunun yerinə görə adlandırma aparırsınız. Sadəcə amin sözü bu dəfə öndə deyilir və lazım olanda yeri göstərilir. Bu bunların meyaxa adlandırılmasıdır. Lakin qeyd eləyək ki, bu birlə aminlərin meyaxa bir adlandırılmasıdır. İndi isə qarşıda səmərlərlə adlandırmanı görürük. Burada sadəcə radikalları kiçikdən böyüyə oxuyub amin sözü deyilir. Bunu həm birlaminlərə, həm iklaminlərə, həm də üçaminlərə tətbiq edə bilərik olur. Radikallar kiçikdən böyüyə oxunacaq. Məsələn, burada fikir verirsiz sizə metil, etil, ə propil amin diye bir adlandırmadan istifadə olunur. Burada metil etil amin var. Bu adlandırmalar yaxşı, gözəl, lakin bu adlandırmalar sizə imkan vermir ki, belə bir birləşməni adlandirasınız. Çünki bu bir üç amindir. Fikir verin, azot atomuna 3 ədəd radikal birləşdirilib və bu ad ə, birləşmənin adında NN 2 ədəd azot atomu işarə olunur və bu adlandırmanı biz ümumiyyətlə orta məktəb kitablarında öyrənmirik. Bəs yaxşı, bu cür adlandırma necə aparılmalıdır? İndi buna aid bəzi misallara baxaq. Baxın, burada gördüyünüz bu xətt əslində CH3-lə başlayıb CH2 CH2 və CH2 olaraq davam edən alkan zənciridir. Ona görə burda 4 karbon olduğu üçün butlan başlayırıq. Alkan olduğu üçün butan deyə sonlandırırıq. 1-ci karbonunda amin var və metil qrupu aminin azotuna birləşib. Ona görə də adlandırma zamanı N-metil-1-butanamin deyə belə bir adlandırmadan istifadə edirik. Ee, videonu saxlayıb və ya qaytarıb təkrar qulaq asa bilərsiniz. Mən davam edirəm. Ə, digər ə, adlandırma zamanı isə, yəni digər birləşməni adlandırar zamanı adlandıran zamanı isə əsas ən böyük hissəmiz sikloheksan hissəsidir. Fikir verin, sikloheksanı qeyd eləyirik. Yenə də 2 ədəd radikalımız, yəni metil radikallarımız dimetil şəklində azotla birləşdiyi üçün azotu təkrarlayırıq. Necə ki, eyni karbona iki radikal, eyni radikal birləşəndə nömrə təkrarlanırdsa, burada da onun kimi bir şeydir. Azotun ə, işarəsi təkrarlanır burada və nəhayət amin sözü. İndi fikir verin, NN dimetil Yəni 2 dənə metil N-ə birləşib, azotla birləşib, azotun özü də birləşib sikloheksana. Bunu bildirmək üçün sikloheksamin deyə bir adlandırmadan istifadə olunur. Amin qrupu 2 ədədi olur. İndi də problem yoxdur. Baxın, yenə də nömrələmə aparılır. Amin qruplarının biri 1-də, biri də 7-də yerləşib. Buna görə 1-7 heptandiamin adlandırılır bu birləşmə. Çünki hepta 7-dir, zəncirdə 7 karbon olduğuna işarə eləyir və bu şəkildə adlandırılır. Burda isə molekulda bir neçə funksional qrupu var, yəni bu polifunksional bir e, birləşmədir. Bu polifunksional birləşmələrimizdə isə 4-amin-2-pentanol adlandırılır. Niyə? Çünki amin qrupu belə deyək də spirt qrupundan, spirt təmsil edən OH qrupundan daha öncə gəlməlidir. Baxın, nömrələnməyə görə 2-ci karbonunda OH qrupu var, amma amin qrupunun adı daha öncə gəlir. Fikir verin, 4-amin-2-pentanol bu şəkildə adlandırılır. Burada isə yenə bir neçə funksional qrupumuz var. Burada fikir verək, yenə də amin qrupunun adı öncə deyilir. Amin qrupun yeri tapılır. Məsələn, 6 amin, 4-də okso. 4-cü karbona fikir versəz, burada okso, yəni oksigenin ikiqat rabitə ilə birləşməsini təmsil edir və burada da Heksan noik asid nədir? Yəni heksan turşusu deməkdir. Eksanoik asid niyə deyirik? Çünki zəncirin özü heksan turşusuna aid bir zəncirdir. Əslində burada amin qrupunun öncə gəlməsini görürsüzsə, amma ıı, axıra gələndə, adlandırmanın sonuna gələndə görürsüz ki, karboksil qrupuna daha çox öncəlik verilib. Yəni əsas zəncir karboksil qrupu kimi qəbul olunub və onun törəmələri olaraq bunlar müəyyənləşdirilib. Burada yuxarıda isə yenə eyni qayda ilə siz edə bilərsiniz ki, amin qrupuna öncəlik verilib, amma axıra gəlib baxdığımız zaman görürük ki, əsində amin e, spirit üzərindəki bir törəmə kimi nəzərdən keçirilib. Bunları biraz daha ətraflı və dərindən analiz edəsəniz, elə də çətin bir şeylər deyil, amma yerinə deyirəm orta məktəb kitabında öyrənilmir. Sadəcə əgər birləşmə verilibsə adlandırılmasını da bilmək lazımdır deyə düşündüm, ona görə bunları saydımıza əlavə etdim. İndi isə gəlin aminlərdə izomerliklə danışaq. Aminlərdə izomerliyi ümumiyyətlə üç səbəbdən yaranır. Radikalın quruluşuna görə yaranan izomerliyimiz var. Bu cür izomerlik, baxın gördüyünüz kimi, zəncirin düz və ya şaxəli olması nəticəsində formalaşə bilər. İkinci isə amin qrupunun zəncirdəki yerinə görə biz deyirik ki, bunlar sinəkəd birləşmələr değillər, nə nitro birləşmələr, nə də aminlər də. Amin qrupunun və ya nitro qrupun zəncirdəki yeri stabil deyil, yəni o dəyişə bilər. O dəyişə bilirsə, təbii ki, spirtlərdə olduğu kimi onun mövqeyi rəqəmlə göstərilir və bu mövqe dəyişdikcə izomerliklər yaranır. Burada da görürsüz, mövqe dəyişik əsən burada birinci karbondadır. Burda keçib ikinci karbona. Nihaiyyət azad atomunun zəncirdəki yerinə görə və ya azot atomuna birləşmiş radikalların sayına görə bunu da belə də de deyə bilərsiz. Məsələn bu bir birl amindir, bu bir ikil amindir, bu isə bir üçl amindir. Amma molekul kütləsinə baxsanız görəcəksiniz ki, hamısı eyni molekul kütləsinə malikdir və ə bu zaman biz nə görürük? Görürük ki, bunların azot, karbon və hidrogen sayıları dəyin olduğu üçün bunlar bir-birinin izomerləridir. Lakin təsnifata gəldiyimiz zaman biri birlamindir, biri iklamindir, biri isə üçlü amindir. İndi isə biz üzvi aləmin əsaslarından, aminlərdən daha dərinlən danış oluruq. Baxın dedik ki, amillər üzvə əsaslardır. Bu üzvə əsası xüsusiyyət hardan gəlir? Biz amonyakın əsaslı xassəli olduğunu bilirdik. Dedik ki, azot, azot atomunun bölünməmiş elektron cütü var və həmin elektron cütü sudaki, yəni su bilirsiniz, assosiasiya eləyir, H və OH əmələ gətirir. Sudakı hidrogen protonlarını özünə birləşdirir. Yəni suyu bir növ Hidrojen protonlarından təcrid eləyir, bir növ onu azaldır və nəticədə sudakı OH qruplarının sayı artıq qalır və bunun nəticəsi olaraq e, amoniak soda əsası xüsusiyyət göstərir. Yəni hidrogenləri tutduğu üçün, hidrogenləri özünə bağladığı üçün mühitü dolayısı ilə OH ilə zənginləşdirir. Ümumiyyətlə əgər o h h turşu əsas ph bu haqqda məlumatınız yoxdusa bizim bu haqqda hazırlanmış video çarxımız var. Həm video dərs izləyə bilərsiniz. Orada ph ətraflı şəkildə izah olunur. Mən burada qısaca necə amonyakın mühitin əsası xassiyə gətirdiyini izah etməyə çalışdım və təkcə amoniak deyil, aminlərdə də bu xüsusiyyəti görürük. Yenə də fikir verin, bu elektron cütü H müsbət protonunu tutmaq xüsusiyyətinə malikdir və bu H müsbət protonunu tutduğu zaman mühit olaçlarla zənginləşir. Yəni mühit əsası xüsusiyyət göstərməyə başlayır. Və bu sosiety bir çox yerdə özünü göstərir. Məsələn, fikir verin, bax burada mənim danışdıqlarım məyana olaraq göstərilib. Fikir verin, burada NH2 qrupu hidrogen protonunu tutdu, onu gördüyümüz müsbət yük aldı və nəhayət NH3-ə çevrildi. Və buna alkilanlı amonyum kationu deyirik. Alkilamonyum kationu isə gördüyünüz kimi və üstəgəl OH qrupu. Və bu OH qruplarının e, məhlulda və ya da su mühitində artması mühitin əsaslı xassəsi olmasına gətirib çıxarır. Baxın, burada bir məqamı da qeyd eləyim. Deməli, turşularda turşu xassəsi ona görə əmələ gəlirdi ki, birləşmə özü mütaqiş müsbət protonları verirdi. Məsələn, HCl dissosiasiya edirdi, H müsbət əmələ gəlirdi və ya da H2SO4-dən 2 ədəd H müsbət əmələ gəlirdi. Amma e, burada isə vəziyyət biraz başqadır. Burada mühit ona görə əsaslı olur ki, ona görə yox ki, ora OH ionu əla olur. Ona görə ki, oradan H ionları çıxarılır. Yəni balans bu şəkildə pozulur. Bunu bir qədər e, diqqətlə qavramağınızı istəyirəm. İndi isə burada biz e, bəzi aminlərin, daha doğrusu aminlərin müxtəlif e, törəmələrinin e, əsas xəssəsini müqayisə eləyəcək. Burada əsas xəssisə əsasən bu azotun elektron e, cütünün nə qədər sürüşməsi ilə müəyyən olunur. Baxın, fikir verək burada. Əgər əgər Azot atomu özü elektroakseptor bir qrupla birləşibsə, yəni elektron cütünü azotdan ala biləcək bir qrupla birləşibsə, bu zaman nə baş verir? Həmin elektron buldğun sıxlığı burada azalır. Əgər burada elektron buldğun sıxlığı azalırsa, o yeni hidrogeni daha güclü cəzb eləyə bilməyəcək. Amma, amma əgər burada, yəni bu haldanın yerində, benzol halqasının yerində hansısa bir alkil radikali olarsa, məsələn yuxarı qayıdırıq, bu zaman alkil radikali elektron buldğun sıxlığını azot tərəf sürüşdürür və nəticədə bu hissə də yani bu əlavə elektron olan hissədə elektron sıxlığının artması yeni hidrogenin yani H misfətinin daha böyük qüvvə ilə bu molekula birləşməsinə səbəb olur. Yəni qısası əgər biz aminlərdə əsaslı xassənin artmasını istəyiriksə onun böyründə elektrodonor qrup arzulayırıq. Çünki elektrodonor qrup elektron bulduğun sıxlığını azotə ötürür, azot da həmin yeni gələn hidrogen protonu ilə rabitəsini möhkəmləndirir. Əgər burada elektron akseptor qrup olsa, yəni elektronu azot atomundan çəkəcək bir qrup olsa, bu zaman azot ona elektron verməli olduğu üçün gələn yeni protona daha böyük güvvə ilə cəzbə tətbiq edə bilmir və buna görə də onun əsası xüsusəsi get-getə zəifləyir. Və bütün bunları sıraya düzsək belə bir sıra almış oluruq. Fikir verin, burada e, deməli strongest, burada isə weakest yazılıb. Yəni ən güclülər burdadır, ən zəiflər isə burdadır. Və nə görürük? Görürük ki, alkil radikalları olan e, belə deyən aminlər daha güclü asit xassəsi göstərir. Həmin alkil radikalları get-gedə, baxın, fikir verin əm azaldıqca, amoniakha doğru gəldikcə o xassə azalır. Yəni amoniak özü üç laminlərdən, alkilaminlərdən belə deyək, daha zəif bir əsaslı xüsusiyyətə malikdir. Burada isə fikir verin, həmin R radikallarını artıq aromatik radikallarla əvəz eləyirəm. Aromatik radikallarla əvəz olunma artdığı zaman isə biz burada yenə də əsaslı xassənin azaldığını görürük. Ənə yəni, fikr verim, bu istiqamətdə əsaslı xüsusiyyət get-gedə azalır. Niyə? Çünki böyürdəki qruplar elektrodonor qruptan elektroakseptor qrupa keçir və bu qruplar azotun elektron buludunu istəyirlər. Və bu elektron buludunu istədikləri zaman isə o yeni gələn hidrogeni daha böyük qüvvə ilə cəlb edə bilmir və nəticədə müəddə OH qruplarının sayını istədiyi kimi artıra bilmir və son nəticədə isə neynəmir müəttə əsaslı xüsusiyyət göstərməyə məcbur edə bilmir. Aminlərin alınmasına gəldik. İlk öncə doymuş aminləri almaq lazımdır. Doymuş aminlərin alınmasının ən yaxşı üsulu amoniya, e, amoniyək deyirəm, üzr istəyirəm, nitro birləşmələrinin hidrogenləşdirilməsidir. Hidrogenləşdirmə dediyimiz kimi təmiz hidrogenlə aparıldıqda reaksiya şəraitimiz daha sərt olur və buradan müxtəlif aminlər əmələ gəlir. Ağar onu biz e, qeyd eləyək ki, Iı, metallarla turşuların qarşılıqlı təsirində, yəni həmin bir mühitdə alırıqsa, bu zaman reaksiya daha mülayim şəraitdə gedə bilər. Bunun haqqında biz öncəki mövzumuzda, yəni nitro birləşmələrdə ətraflı məlumat vermişdik. Ə növbətə alınma üsulu isə spirtləri amoniakla təsiridir. Buradan aminləri ala bilərsiniz və həmçinin monohalogenli törəmələrə amoniakla təsir etdiyiniz zaman da aminləri ala bilərsiniz. Qeyd edək ki, bu iki reaksiyada müxtəlif aminlərin qarışığı alınır. Yəni birla aminlər, ikilaminlər və üçaminlərin qarışığı alınır və bu da bizim həmin on haqqında qeydimizdir. Bu son iki reaksiyadan danışıram. Yəni spirtlərə və bir də monohalogenli törəmələrə amoniakla təsir etdiyimiz zaman burda nəyin ki birla aminlər, hətta ikili və üçlü aminlər də əmələ gəlir. Və burada isə üçlü aminlərin alınmasının bir mərhələli reaksiyası göstərilmişdir. Amoniyaka dedik ki, monohalogenli törəmə ilə təsir etdiyimiz zaman əmələ gəlir e, ikili və üçlü aminlər də. Baxın, burada reaksiya mərhələli şəkildə gedir və reaksiyanın son məhsulu üçamin olmalıdır. Amma təbii ki, bu mərhələ axıra qədər getməyə bilər və bu nəticəsində nə amin əmələ gələ bilər, ikramin də əmələ gələ bilər və hətta fikir versinizsə bir lamində də proses dayana bilər. Yəni bu harda dayanacağı artıq bizim idarə edə bilməyəcəyimiz bir mərhələdir. İndi isə fiziki və kimyavi xassələrinə gəldik. Fiziki xassələrinə gəldiyimiz zaman amillər haqqında nəyi deyə bilərik? Diaqində onları sadəcə kimyəvi xassələri daha vacibdir. Onlardan başlayaq. Əvəla su mühitində onlar öz əsaslı xüsusiyyətlərini göstərdilər. Necə ki amonyak su mühitində amonyum hidroksid əmələ gətirirdi. Bunlar da məsələn bu gördüyümüz misalda metil amonyum hidroksid əmələ gəlib və ə, bunların xüsusiyyəti əsasən o amonyum hidroksidin xüsusiyyətinə bənzəyir. Düzdür, burada az öncə qeyd etdiyimiz kimi bəzən daha güclü əsaslı xassə müşahidə eləyə bilərik, amma təməl olaraq bənzəyir həmin xüsusiyyətlərə. Və təbii ki, bu birləşmə əmələ gəlibsə indikator orada müəyyən rəng verməlidir. Bəli, aminlər indikatorların rəngini dəyiştirir. Məsələn, ə, güclü əsaslı mühit yaradan aminlərimiz indikatorlarımızın rəngini dəyiştirmə xüsusiyyətinə malikdirlər. Burada onu qeyd eləyək ki, aromatik aminlər indikatorların rəngini dəyişdirə bilmirlər. Çünki qeyd etdiyimiz kimi onlar amoniakin özündən belə daha zəif olurlar. Az öncə biz onu qeyd elədik. Ona görə biz aromatik aminlərdə indikator rənginə təsir müşahidə edə bilmirik. Əgər o bir əsasdırsa, təbii ki, turşu ilə reaksiyaya girib duz əmələ gətirməlidir. Baxın, burada da yenə kompleks bir duz əmələ gəlib. E, Dimetil amonyum xlorid adlandırdığımız duzun alınmasını görürsüz. Və burada həmin duzun su mühitində necə ionlarına ayrıldığını görürük. Və əgər həmin duz qələvi ilə təsirə məruz qalarsa, bu zaman amin əmələ gəlir və gördüyünüz kimi yeni bir duz və su əmələ gəlmiş olur. Və Bir çox xüsusiyyətlərinə görə biz qeyd elədik ki, aminlər amoniyaya oxşuyur. Hətta iynə görə. Məsələn, aşağı nümayəndələri elə amoniakın öz iynə verir. Üçlü nümayəndələrə doğru getdikcə artıq biz onlardan qoxmuş balıq iyi duymağa başlayırıq. 12 karbon atomunun sayı 12-yə çatdıqda isə, yəni ali aminlərə əmələ gəldikdə isə biz onlarda ümumiyyətlə iyi duymuruq. Ali amilləni yoxdur. Bu qədər amoniyaya bənzərlik varsa, deməli bir fərqlilik də olmalıdır. Amoniak yanmır. Amoniakın hansı şəraitdə oksidləşməsinə biz Azot və onun birləşmələri mövzularında mövzu setində nəzərdən keçirmişdik. Amma aminlər amoniakdan fərqli olaraq oksidləşirlər və yanırlar. Fikirlərin, bə bu burada amoniakın yanma, amoniakın de deyirəm, üzr istəyirəm. Deməli, alkilaminlərin yanma tənliyi göstərilmişdir. Burada metilamin var və metilaminin yanma reaksiyasını görürsüz. Mütləq qeyd olunmalıdır ki, aminlərin əksər nümayəndələri zəhərlidirlər. Yəni ə, bir çox aminlərimizdə biz zəhərlilik xüsusiyyətini görürük. Aminlərlə ehtiyatlı olmaq lazımdır. Üç aminlər qoxmuş balıq iverir, bunu qeyd etmişdik. Aminləri Amun, amoniakdan fərqləndirmək onların yanma xüsusiyyətinə əsaslanır, bunu da qeyd etmişdik. Bir şey də qeyd eləyək ki, əlavə olaraq, məsələn, ilkin kəşf olunduğunda aminləri amoniakla qarışıq salırdılar. Yəni elə bilirdilər ki, onlar amoniakdır, amma sonra da müəyyən olundu ki, bəs bunlar tamamilə başqa bir birləşmələr imiş. Bir də hər dəfə e, zibil konteynerlərinin yanından keçəndə oradan siz bu aminlərin iyinini duyub bilərsiniz. Çünki zibillərin içərisinə əməli gələn bir çox çünmə və parçalanma məhsullarından biz bu amillərin iyinini bu və ya digər şəkildə duya bilərik. Oradan da həmçinin qoxmuş balıq iyinə bənzər iylər də təbii ki duya bilərik. Belə, bununla da biz gəlirik aromatik amillərə. Aromatik amillər nədir? Baxın, bu gördüyünüz birləşmə bizim aromatik amillərin ən sadə nümayəndəsi olan anelindir. Bu anilin adlandırdığımız birləşmə bir ədəd benzol nüvəsindən və onun üzərində yerləşən NH qrupundan, yəni amin qrupundan ibarətdir. Biz bilirik ki, funksional qruplar bir-birinə təsir eləyir. Yəni bu da istisna deyil. Burada amin qrupu öz növbəsində benzol halqəsini təsir eləyəcək, yəni onu uyğun şəkildə aktiviz etməyə məcbur eləyəcək hansı istiqamətləri dərvez edilməyin gedəcəyini o təyin edəcək və burada da benzol qrupu da, yəni aromatik qrup, fenil qrupu da boşdurmayacaq. O da NH2 qrupunun əsas xassəsinin dəyişməsinə təsir eləyəcək. Gəlin baxaq görək bu reaksiyalarda özünü necə göstərir. İlkincə qeyd edərik ki, almaq üçün e, nitrobenzoldan alırıq, anilinin nitrobenzolu, e, bax gördüyünüz kimi bu reaksanı ilk dəfə zinin aparıb adını da qeyd eləyək. Zinin e, deməli bu reaksanı aparmaqla böyük məşhurluq qazandı və şərhlərindən biri onun haqqında deyirdi ki, əgər zinin nitrobenzoldan anilinə almaqdan başqa Heç bir iş görməsəydi belə onun adı yenə kimya tarixinə qızıl hərflərlə yazılmaq olardı. Niyə? Çünki ümumiyyətlə anilin çox dəyərli bir kimyavi maddədir və biz onu sənayədə çox tətbiq edirik, belə deyək. Və onun nitrobenzoldan alınması çox yaxşı oldu, çünki nitrobenzolun özünün alınmasının çox əlverişli üsulları var və dolayısıyla anilinin də burada alınması nisbətən asanlaşdı və sadələşdi. Reaksiya tənliyini görürsüz, burada əlavə məhsullarımız da var və bizim əsas məhsulumuz təbii ki anilindir. Və nitrobenzolun hal-hazırda, yəni sənayədə, ee, hidrogenləşməsi və ya redüksiyası başqacür aparılır. Yəni bu üsulla aparılmır. Təbəki o isul çox bahaba gələrdi. Ona görə də sənayə ucuz üsulı axtarır və ona görə belə bir üsul tətbiq eləyir sənayə. Və nihayet ee hidrogenlə də bu reaksiyanı aparmaq olar. Mən az öncə qeyd etdim, yuxarıdakı reaksiya daha mülayim gedir. Aşağıdakı reaksiya isə daha sərt şəraitdə baş verir. Aminlər dedik ki, e, baxın, həmçinin aminlərin alınmasında tətbiq olunan bir başqa üsul, monohalogenli törəmələrin amoniakla təsiri, burada da istisna deyil. Yəni burada da bu üsulu istifadə edib amin ala bilərsiz. Üsullar ümumi idi. Yəni bir dəfə öyrəndikdə isə digər bütün reaksiyalarda da uyğun şəkildə tətbiq eləmək olar. Burda isə biz nə görürük? Aminlərin e, və ya elə anilinin öz adı ilə çağıraq, anilinin turşularla reaksiyasını görürük. Məsələn, xlorid turşusu ilə anilinin reaksiyasını görürük və burdan duz əmələ gəlir. Bu da istisna deyil, amma bir məqamı qeyd eləyək ki, e, bizim anilinin əsas xüsusəsi doymuş alkil aminlərdən zəif olduğu üçün burada da bu reaksiyanı daha güclü turşular daha yaxşı aparır. Zəif turşularla bu reaksiyanın getməsinə problem yarana bilər. Niyə? Çünki yenə deyirik, aminimiz zəifdir. Burada fenil qrupu olduğu üçün aminin əsası xəssəsini çox zəiflədir, yəni çox aşağı salır. Bu da mütləq qeyd olunmalıdır. Məna həyat bu şəkildə də bir birləşməmiz duzumuz əmələ gəlir. Bu gördüyünüz duz əslində yuxarıdakı kompleks birləşmənin açıq şəkildə yazılmış formasıdır. Və dahasında nə görürük? Biz yenə də ə, həmin o birləşməyə, yəni bu birləşməyə və ya aşağıdakı bu birləşməyə necə istəyirsiniz qəbul eləyin, qələvi ilə təsir edirik və bu zamanda amin ə, və ya anelin özü əmələ gəlir. Niyə amin deyirəm? Çünki anelin özü bir amindir. Az öncə qeyd etdiyim bir aromatik amindir. Onu gördüyünmən ona, ona hər də namin deyə bilirəm. Və burada da natrium xlorid və su əlavə məhsullar kimi əmələ gəlirlər. Bu reaksiyalara baxanda biz görürük ki, doymuş aminlər üçün öyrəndiyimiz əksər reaksiyalar burada var. Sadəcə bunlar sırf anilinə, yəni aromatik aminimizə tətbiq olunublar. Və əvvəlcə qeyd etdiyim kimi amin qrupu da boşdurmur. O da benzol üzərində müəyyən təsir göstərir. Amin qrupu 2, 4, 6 vəziyyətdə əvəz edilməni dəstəkləyən bir qruptur. 2 4 6 vəziyyətləriz və edilməni dəstəklədiyi üçün təbii ki, e, bromla reaksiya da da Bromlu suyu rəngsizləşdirmə xüsusiyyətini verir anilinə. Məsələn, biz bilirik ki, benzol bromlu suyu rəngsizləşdirmir, amma anilinə gəldiyimiz zaman vəziyyət dəyişir. Çünki yuxarıda bir elektrodonor qrup var və həmin elektrodonor qrup zəncirdə 2, 4, 6 vəziyyətlə əviz və olunmana səbəb olur və bromlaşma reaksiyasının daha mülayim temperaturda getməsinə səbəb olur və bunun nəticəsi olaraq anilin bromlu suyu rəngsizləşdirir, benzolun özündən fərqli olaraq bəleləkliklə və bir də qeyd eləyək ki, anilin özü e, budur. Bax bu gördüyünüz anilindir. Və qeyd eləyək ki, benə, onun e, belə deyək, indikatorlara təsiri yoxdur. Bunu da aşağıdakını da qeyd edəcək. Indikatorlara təsir etmir, çünki çox zəifdir. E, Amoniakin özündən belə zəif olduğu üçün indikatorun rəngini dəyiştirmək xüsusiyyəti biz anilində görmürük. Və anilinin təyini onun e, xlorlu əhənglə bənövşəyi rəng verməsinə əsaslanır. Bir də əlavə olaraq qeyd eləyək ki, anilin havada öz-özünə oksidləşir və rəngi tündləşir və bunun nəticəsində də qara anilin dediyimiz həmin o birleşməyə yavaş-yavaş çevrilir. Anilinin tətbiq sahələri çox genişdir. Ümumiyyətlə mən birleşmələrin tətbiq sahələri haqqında danışmağı sevmirəm, çünki zaman-zaman onlar dəyişə bilər və yeni tətbiq sahələri çıxa bilər və mənim videom köhnəlmiş olsun istəmirəm. Amma ümumiyyətlə boya sənayesinə baxdığımız zaman aminlərin ordakı rolunu hər zaman görə biləcəksiniz. Beləliklə videonu bəyənirsiniz, imkan varsa, e, paylaşırsınız, əgər dostlarınızın buna ehtiyacı varsa və aşağıda quiz var, açıqlama bölməsində həmin quizə daxil olursuz, quizimizi işləyirsiniz və nəticədə əgər mənə hansısa bir sualınız və ya iradınız, təklifiniz yaranırsa, bunları da rəy bölməsində mənimlə paylaşırsınız, mən də videolarımız üzərində təkmilləşdirmə işlərini davam elətdirərəm. Beləliklə Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.